rollarda iştirak edirlər. İzzetullah İntizami, Cəmşid Məşahi, Mehdi Fethi, Mehmet Ali Keşavet, Seyid Nikpur, Hüseyin Penahi, Jale Uluğ, Həmidə Xeyrabadi, Zəhra Məstuni və Əli Rıza Şacanuri. Geyim və səhnə tərtibatı Məcid Mirfəxrai, Qrim Abdullah İskəndəri, İcraçı direktor Siruz Müqəddəm, Montaj George Patrosi. Mənim oğlum, de görüm nəsranilərin içində qız yox idi ki, onlardan biri ilə evlənəsən? Yoxsa müsəlmanların ardıcıl qələbələri səni onlara qoşulmağa məcbur edir? Əvvəla nəsranilərin elə gözəl qızları var ki, onların təmizliyi qarşısında baş əyirəm. Amma bu rahilə idi ki, axtardığım məhəbbətin eşqini qəlbimə saldı. İkincisi isə Allahın məsləhəti belə. Mən nə qorxağam, nə də ki şöhrət verəsdim. Düzünü desəm, rahilənin eşqi ixtiyarım əlimdən alıb. Səs rejissoru Məhəmməd Rıza Delpaq, Əmir Hüseyn Qasimi, Bədii redaktor İbrahim, İbrahimi Nəjad, İstehsalat müdürü Təqi Əli Qulazadə, Bəstəkar Məcid İntizami, Filmin assistenti Məhdi Rəcaiyyan. Ezir, ərəblərin içində təmiz bir adam tapmadın ki, yetim bir məsihiyə qız verirsən? Ey mənim qəbiləm, məni danlamayan, Allahın izni ilə üç oğlum var, ömürləri uzun olsun. Allah Taala mənə dördüncü oğlu da bəxş etdi. O məsihidir, indi boynundakı xaçı da rahiliyə görə boynundan çıxarıb. Onun bütün işləri yalnız rahilənin eşqinə görədir. De görüm, kim bilir ki, o dildə iman gətirib, yoxsa qəlbən? Bəli, elədir. Bunu heç kəsin barəsində bilmirik. Bizim kafir olduğumuz vaxtdan İslam'a gəlməyimiz, bilirsiniz ki, o qədər də çox deyil. Sənin bu cavana vurduğun bu töhməti, o zamanlar kimsə bizə vurmamışdı. Senari müəllifi Bəhram Beyzai, Operator Maziyar Pərtu, İcraçı operator Mürtəza Şayəste, Rejissor Şəhram Əsədi. Deyir ahilə, Məsihi bir kişidən yetim qalmış Abdullah sənin elçiliyinə gələ bilərmi? Bu Abdullah imkanlı adam deyil, onun özəllərinin zəhməti ilə düzəltdiyi bircə dəyirmanı var. Bütün imkanı yalnız həmin dəyirmandadır. Ah, Rahilə, sən heç vaxt səhra fırtınalarında azıb qalmamsan ki. İndi biləsən yox deməyin. Həqiqətdə mənim üçün qumlar altında batmış insanın ölümündən də dəhşətlidir. Rahilə deyir, ey cavan, əgər istəyirsənsə, atamın görüşünə gəl. Bil ki, mənim də bir zamanlar səhra fırtınalarında azıb qaldığım vaxtlarım çox olur. Yadındadır, o vaxt bir dəvə yükü unu Zeydin evinə gətirmişlər. Kim bilir ki, həmin unun çörəyi necə alınacaq?
Bu toyda hər bir iş və fal yaxşı alındı. Biz istihar elədik, yenə də çox yaxşı nəticələr göstərir. Və hətta cahiliyyə təqviminə nəzər salanda gördük ki, ən yaxşı gün bugündür. Bugün iki bayram bir yerdədir. Məsihi Abdullah həm rahilə ilə ailə həyatı qurur, həm də zülmətdən nura çıxır. Sözlərini deyibmi? Üç dəfə. Və hər dəfə üç surətdə. Birincisi odur ki, Allahla əhd peyman bağlasın. İkincisi bir otaqda yaxın adamlar eşidib bilsinlər və üçüncüsü isə cəmaatın cəm olduğu bir meydanda ham eşitsin. Əlini axtarır, məxluqatın ən üstünüdür ki, kimsə bunu bilmir. Küfəli bir kişidir, axtarışa çıxır. Üç gecə gündüz dayanmadan əzab əziyyətlə yol gəlir. Onun dediyinə görə Kufə əhli Müslim İbn Əqili vəhşicəsini öldürüb, başını kəsib, niziyə taxıb və sarayın qapısına asıblar. Haram sayılan ayda? Gedey Abdullah, bizi gözləyirlər. Görün Müslüm kafir və ya quldur, yaxud müxaliflərdən idi? Xeyr, o mömin idi. Hətta ən yaxşılarından. İmam Hüseynin ən etibarlı nümayəndəsi idi. Belə bir şəxsiyyət? Bəli, mən də başa düşə bilmirəm. Küfəllər Hüseyn İbn Əlini ora dəvət etmişdilər ki, gəlib oranı möminlər evinə çevirsin. Müslüm onun əmisi oğlu, elçisi və xəbər apanı idi. Sən Hüseyn İbn Əli haqda nə bilirsən? O rahilənin imamıdır. Onun haqqında olan ilk məlumatım budur. Mən onu bir dəfə Məsihi əsirlərini azad edərkən görmüşəm. İmam onlardan Həzrət İsa'nın şəfaətini qəbul edib ayaqlarının zəncirlərini açdı. Onun sözləri hələ də qulaqlarımdadır. O belə deyirdi. Bilin ki, biz zəncirləmək üçün deyil, onları açmaq üçün gəlmişik. İranı fəth edən sərkərdələrdən biri Cəməldə gülürdü. Hüseyn İbn Əli uca səslə ona buyurdu. Biz zalimlik etməyə deyil, zülümlə mübarizə aparmaq üçün gəlmişik. Onun haqqında çox söz danışırlar. Bəs niyə özləri onun kimi deyirlər? Thank you.
olsaydın. Onlar meydanı keçdiler. Kılınç, kılınç. Para koymuşam, kılıncımı verin. Mesih'in beline takırsan. İtiraz edeyim ha. Bizim Müslümansınımız üçüncü nesilden gelir ama o. Ben onun İslamından yenilik duyuram. Ama senin Müslümançılığında ise cahillik ve tekebbürlük. Biz 60 yıldaki Müslümanız. Sen imanınla niye gurrelenirsen? Müslüman olmağın atanın vasıtasıyla olup. Ama o ise özü şəxsən iman gətirib. Afərin. Niyə o Məsihi inkar etmədi? İnkar etməlidir. İsa'nı inkar edənlər onun düşmənləri idi. Həzrəti İsa Allahın peyğəmbəridir. İndi onun ardıcılları İslam peyğəmbərinin dinində haq yoldadılar. Onlar gəldilər. Qoy ərəblər məni qınasınlar. Anasız bir qızcığazın toyunu qəm-qüssə ilə keçirməliyik. Qonaq gəlib. Pişvazına çıxmaq lazım deyil. Bu qılıncı hədiyə olaraq Zeyd öz kürəkəninə ərmağan edir. Mən də bu dəvəni Abdullahın tövbəsi olaraq qaynatası Zeydə hədiyə eləyirəm. Bu atın qiyməti 10 məğrib dinardır. Bu nədaxlını dahil edən qəbul et. Mən də onun üçün bir cüt xotən sırğası gətirmişəm. Kim məhəbbətimi bunlarla bərabər ona çatdırsa, ömür boyu həmin şəxsə minnətdar olaram. Bu ata məhəbbətini və qardaş əllərini məndən qəbul et. Mən də sizinkisi yoxluğunuz. Hoş gelmişsin. Allah mübarek eylesin. Hoşbaş olsun. Hoş gelmişsin. Allah hoşbaş eylesin. Mübarek eylesin. Allah mübarek eylesin. O 37 dəfə rahilə üçün elçiliyə gəlmişdi. Və hər dəfə də mənim ona cavabım olub, yox. Amma axırıncı dəfə o mənim yox sözümlə yetmədi. Elə bil, ayağa qalxmağa halı yox idi.
Doğrusu otağda rahilənin gözündə parlayan yaş damlaları nəzərimi cəlb etdi. Başa düşdüm ki, artıq heç bir bəhanənin yeri deyil. Artıq iş işdən keçmişdi. Fikirləşdim ki, əgər Allah bunların məhəbbətini bir-birinin qəlbinə salıbsa, nəyə görə mən bu işə mani olmalıyam? Xotən sırqalarına Əyyub ol Abdullah sənin üçün hədiyə göndərib. Bunu ondan qəbul etməyini xahiş edir. Allah mübarək eləsin, rahilə qəbul eləyir. Şərbət için, ağzınız şirin olsun. Zeytun, əncir yeyin.
Bunlar Allah'ın Kur'an'da and içtiği meyvelerdir. Qatil ne vaxt olub? Məlum deyil olub ya yox. Qanlı bayraq buna sübut ola bilməz. Mümkündür xəbər gətirən yalançı adam olub. Son zamanlar özlərini göstərmək üçün yalançı xəbər gətirənlərin sayı çoxalıb. Bəli, qəribə xəbərdir. Necə olur ki, cəmaat bir adamın arxasında durub namaz qılsın və bir neçə saatdan sonra onun başını nizələrə taxsın? Öz gözlərimin, qulaqlarımın şahidiyəm ki, onlar bir-birinin ardınca nümayəndələr göndərdilər ki, ey məzlumların yardımcısı, dadımıza çat. Məktublar yazdılar ki, küfə sitəmkarların zülmü əlindən axnalə eləyir, gəlib İslamın aradan getmiş qanunlarını dirçəltsin. Belə olduqda, necə olur ki, bu cəmaat öz qonaqlarını düşmənlərinə təslim etsin? Heç inanılası deyil. Mələküləydən bir kimsə var mı? Görəsən İmam Hüseynə bu çox vacib idi? Sabah İsa Mesihi neydə vaxta çarmıxa çəkəcəklər? Nə dedin? Necə bilək ki, küfəllər Müslümin başına gətirdikləri müsibəti Hüseyn İbn Əlinin də başına gətirməsinlər? Bəli. Hüseyn İbn Əli bir müddətdir qohum əqrabası ilə küfəyə doğru hərəkət edir. Görəsən hardadır? Hansı vadidədir? Görəsən bələdçiləri hansı yolla aparır? Sabah dəhşətli vadidə də İsa Məsih çarmıxa çəkiləcək. Kimdir mənə bu sözləri deyən? Oğul, heç kəs sənə bir söz demədi. Çarmıqdan danışan sizlərdən biri deyildi. Küfədə ölüm adiləşib. Bəli, küfədə ölümü çox ucuz satırlar. Bu xəbəri ona necə çatdırmaq olar? Küfədən gələn atlıya çatanda şübhəsiz ki, xəbər ona məlum olacaq. Kaş ki, yarı yoldan qaydaydı. Çünki dostları bir o qədər çox deyil ki, Müslümin intiqamını ala bilsin. Yox, yox. Gərək səfərə çıxmaydı. Küfəyə rəhbər lazımdır. Hüseyn İbn Əlidən yaxşısı, o rəhbərliyə layiq deyilmi? Dənəli sözü yaxşı başa düşürəm. Allah günahkarları bağışlasın. Hansı tənə? Alçaq insanlar söz gəzdirib deyirlər ki, imam haqqa görə deyil, vəzifəyə görə qiyamı başlayıb. Lənət olsun, kökü kəsilsin bu boşboğazların. Allah yanında yüksək olan insan üçün nə vəzifə? Mələküləydən bir kimsə var mı? Biz öz eşitdiklərimizi deyirik. Məyər Hüseyn İbni Əli hökumətə layiq deyilmi? Mən deyirəm ki, layiqdir. Bəs nəyə görə o gedib bu haqqa yiyələnməməlidir? Nadanın ağlı öyrətməsi təəssüflüdür. Sən ey Bəni Taifdən olan mərhəb, məlumatın olmadığı bir şey barədə hansı ixtiyarla danışırsan? Əgər Hüseyn İbn Əli ora gedirsə, deməli mühüm bir iş dalınca gedir. Küfəyə hakimliyi etmək mühüm iş deyilmi? Ondan mühümü ədalətdir. Əməvilərin cinayətlərinin qarşısını almaqdır. Əlbəttə, bəziləri səfərin səbəbini belə başa düşür, bəziləri isə başqa cür. Ən yaxşısını Allah bilir, biz yox. Biz bunun cavabını heç vaxt bilməyəcəyik. Əgər onun nümayəndəsini öldürüblərsə, şübhəsiz ki, özünü də öldürəcəklər. Burdan küfəyə dayanmadan üç günlük yoldur. Belə ki, kifayət qədər azuqə minik aparmaq şərti ilə. Bu nə fikirdir? Hüseyn İbn Əlini öldürmək? Hansı bir müsəlman belə bir alçaqlığa razı olar? Mələküləydən bir kimsə var mı? Kim idi? Söylədiklərini təkrar et. Deyin görüm, sizlərdən kim kömək istədi? Kim dedi mənə kömək edən bir kimsə var mı? Deyin, sizlərdən kim idi? Oğlum, görürsən ki, heç kəs deyil.
Ola bilsin səs çöldən gəlib. Bəlkə səs küy səni çaşbaş salıb. Görəsən elə bir şey var ki, biz onu eşitmirik. O beyət etmədi. Və hər kim beyət etmirsə, deməli bir iddiası var. And olsun ki, kömək istəyən sizlərdən biridir. Biz bunu başa düşməkdə acizik. Tək sözünü kim bilir, görəsən niyə? Görəsən elə bir şey var ki, biz onu başa düşməyək. Mən indiyə kimi belə at sapın görməmişdim. Kapısı kıfırlıdır. Duyu, bu da senin təriflədiyin Məsihi. O sağ kalmayacak. Onun gördüğü iş ona kanı bahasına başa gelecek.
Köpənin yolu hansı tərəfəndir? Gözü aldızı, çıx, yolu mənə göstər. Oğlum ya, mən şərq-qərb yolunu bitirirəm. Heyvan, su yerinə çatdıq. Görəsən, hansı tərəfdədir? Tərpənmə, qılıncını götür. Ey yol kəsənlər, gecəniz gündüzünüz yoxdur? Dəvə oğrusuna bax, bizə yol kəsən deyir. Quldura bax, mənə dəvə oğrusu deyir. Oğru deyilsən? Mən küfə müsafiriyəm, su axtarım. Hardan bilim düz deyirsən? Düz deyirəm. Sübut elə. Mənim dəvə oğrusu olduğumu sübut elə. Bilmirsiniz ki, Məhərrəm ayında silah çəkmək, qan tökmək haramdır. Biz çöl adamıyıq, ayı bilmirik. De görüm, bu gecə hansı gecədir? Dan yeri söküləndə Məhərrəm ayının 10-cu gün olacaq. Bu gecə mən öz nişanlıma qovuşacaqdım. Qan tökmək haram olan bir ayda. Əyləş. Açsızdır, tərini qurut. Dəvə südüdür. Çox vaxt yediyimiz bu olur. De görüm, canından niye ayrıldın? Ayaqlarım sınsın ondan ayrılsam əgər. Rahilə müş kimi ətirlidir. Harda olsa İran güllərinin ətri kimi onun da ətri bürgər aləmi. Deməli, eşq divanəsisən.
Qəlbimin sualına cavab axtarıram. Mühim bir məsələni bilməliyəm. Bundan mühim iş nə ola bilər? Bu gecə vaxtı tələsik hara belə? Mən Hüseyin İbni Əlini axtarıram. Axtardığın cavab ondadır. Bəli, o bilir. Deməli, sən zülmət içində həqiqət axtarışındasın. Əgər indi getməsəm, ola bilsin ki, onu bir daha görməyim. Mən onu 10 gün bundan qabağa görmüşəm. Biz xeymələrin o tərəfində dəvələri otarırdıq. Əgər gecələri yol gedib gündüzlər dincəlsək, buradan ora 7 günlük yoldur. O öz yoldaşları da orada çadır qurmuşdu. Deyəsən, məqsədləri də Kufə idi. Mən ona bir kasa süd verdim. Və dəvələrimə dua etdi. O sənə bir vədə vermədi? Kufədə hakim olsa sənə bir vəzifə verəcəyini söyləmədi? O bizimlə namaz qıldı. Mən ona dedim, zülüm hər yerdə baş alıb gedir. O acı təbəssüm edərək mənimlə qəribə tərzdə vidalaşdı. Sanki elə bir daha geri dönməyəcəkdi. At hazırdır. Kufənin yolunu mənə göstərin. Necə göstərim ki, bircə tufan olan kimi aləm bir-birinə dəyir. O ulduzu görürsən, çalış həmişə üzü ona sarı gedəsən. Al. Əgər Hüseyni görsən, deyərsən, dəvələrin südü artır. Söz yox, bizi yuxudan oyatdı, amma şirin söhbətimiz oldu, xoş təsir bağışladı. Sən İran gülləri haqqında nə bilirsən? Thank you.
Kalk ayağa. Kalk ayağa nankör, kalk. Kalk ayağa, senin ölümün çatıp. Kimsiz? Tanımırsan? İş o yere çatıp ki Ərəblərin ən namuslu kızını ləkəliyib qaçsınlar, sonra da amanda qalsınlar. Bəs Ərəblərin qeyrəti hardadır? Zeyd gözünün ağırası bircə kızını sənin kimi bir Məsihiyə nankora verdi. Onun yaxşılığının əvəzini belə mi verdin? Qalx, sən qayıtmalısan. Sən cəzalanmalısan. Səni xalq qarşısında cəzalandırmağımız möminlərin şərəfini təhqir edənlərə dərs olmalıdır. Elə bilirdin rahiləni rüsvay etməklə intiqamsız qalacaqsan? Siz nə danışırsınız? Nə rüsvaycılıq? Niyə sən başa düşmürsən ki, sən toyu tərk etməklə rahiləni bədnam etmişsən? Bacımızı rüsvay eləmsən. İndi hamı fikirləşir ki, görəsən sən nəyə görə rahiləni atıb gedmişsən? Bütün qəbilələr, bütün Ərəblər. Bütün Ərəblər arasında sən Məsihi müsəlmanları bədnam eləmişsən. Sənin kimi şərəfsiz gərə qanına qaltan olunsun. Qayda bilmərəm. Öz ixtiyarımdan gəlməmişəm ki qaydam da. Biz and içmişik ki, ya səninlə, ya da sənin başınla qayıtmalıyıq. Ya bizimlə gəl, ya da qalq döyüş. Döyüş. Mən Rahilənin qardaşlarına əl qaldırmaram. Mən şorq əl qaldırmalısan. Qılın çək. Döyüşürsən ya yox. Biz and içmişik ki səni qaytarmalıyıq ya da öldürəcəyik. Döyüş. Mən səni döyüşməyə məcbur edirəm. Döyüş. Döyüş. İndi qan tökmək haram olan məhərrəm ayı deyilmi? Sənin kimi şərəfsizin qanını tökmək hər bir halda halaldır. Mən heç vaxt öz yaxın adamlarıma əl qaldırmaram. Sən qorxaqsan. Şərəfsiz və alçaqlıqla bərabər həm də qorxaqsan. Mən hər bir çətinlikdən çıxmış bir yetimim. Daş dəyirmanda keçib gülüm. Gücünüzü göstərməklə məni qorxutmayın. Mühasirədə olduğum birinci dəfə deyil. Yox, mən heç vaxt qılınc yerə salmamışam. Mənə dünyada hamıdan əzizsizsiz. Məni məcbur eləməyin ki, sizin üzərinizə qılınc çəkim. Öz canıma and olsun. Əgər mən qılıncı əl atsam, sizin heç biriniz canınızı mənim əlimdən qutara bilməzsiniz. Mən öz üzərimə qılınc çəkərəm, amma sizə əl qaldırmaram. Əgər sizin birinizin qanı tökülsə, vay olsun mənə ki, Rahiləni görməkdən həmişəlik məhrum olaram. Bundan sonra mənim üçün ölmək Rahilədən məhrum olmaqdan daha asandır. Onda biz elə bir sözdür ki, heç olmasa ürəyimiz rahat olsun. Ərəblər arasında xəcalətli qalmayaq. Onlar bizi ələ salırlar. Dost düşmən arasında xəcalətli qalmışıq. Sən məni başa düşürsən? 37 dəfə Rahilənin elçiliyinə gələn sən deyildin. Hər dəfə yox kəlməsini eşidib yenə üstümüzə qayıdan sən deyildin. Allah and olsun ki, o mən idim. Əgər 1000 dəfə də yox desəydiniz, yenə gələcəkdim. Hündür divar ucaltsaydınız, aşıb gələrdim. Qapıdan qorsaydınız, bacadan gələrdim. Onsuz da bu canın qiyməti yoxdur, alın canımı. Yerin və göylərin sirrini bilən Allaha and olsun, mən Rahiləni canımdan çox sevirəm. Rahilə. Görün məndə nə pislik görmüsən ki, bu cəfaya düçar oldum. Olmaya anamın ölümündən sonra məni tərk eləməyi qərara aldım. Nə xəta elədim ki, məni atdım. Məndən ayrıldım. And olsun bir-birinin ardınca gələn gecə və gündüzə, səndən həsrətin dolduğu məhəbbətdən sabahı bir şey görməmişəm. Sənə gələn bəla mənə gəlsin. Sayən üstümüzdən əskik olmasın. Mənim getməyim öz ixtiyarımda deyil. Gedirəm, çünki çağırılmışam.
Söyle Abdullah, de görüm, hara çağrılmışsan? Mən Kufə tərəfdən bir səda eşidirəm ki, heç kəs bunu hiss etmir. Rahilə, mənim müsəlman olmağımın əsas səbəbi Hüseyin İbn Əlidir. Necə ki sən mənə demişdin, amma o məclisdə Hüseynin dünya dalınca getməsi barədə danışırdılar. Dedim birdən gecikərəm. Onu görə bilmərəm, həm də həqiqəti tapmaram. Nəyə görə ömrü boyu şək və tərəddüd içində həqiqətdən agah olmadığım üçün təəssüflə yaşamalıyam. Eşitdiniz? O hələ də şək edir. Qoy danışsın. Həmin məclisdə kömək istəyən bir kəsin səsini eşitdim. Baxıb gördüm ki, məndən başqa bir kimsə bunu eşitmir. Səsləyirdi, mənə kömək edən bir kimsə varmı? Ona görə də mən qalxdım. Buna baxın, gör necə şərənləyir. Sakit ol. Bu həmin səs idi ki, məni yuxuda da səsləyirdi. Hətta dəmirçi əsvədi və tanımadığım iki nəfər başqasını da çağırırdı. Mən hələ şəkdə olduğum vaxtlardan çox-çox qabaq dəmirçi Əsvət də Hüseyin İbn Əlini axtarırmış. Çərəmçi! Dediyim bu sözlər Rahilənin bədnamlığını çağrı edə bilməz. Əl çək Tahir, bədnamlığın şərafətin yeri deyil. Qoyun öz yoluna davam eləsin. İndi sənin nə suyun, nə də ki çörək almağa pulun var. Ged Abdullah, amma belə əli boş yox. Qalxanı da ehtiyat üçün götür. Çörəkdir, bir qədər də pul. Ged Abdullah, əgər bir yerə çağırılmısansa, mütləq ged. Tez ged, yubanma. Həqiqət axtar, ya haqqı tap, ya da inkarla gəl. Rahilə, bacı, indi qəbiliyə tərəf necə dönəcəksən? Başı uca.
Bindiharlıoğlu'nu bilirsen mi? Andolsun Allah'a, bunlar yıkılmış bütlerdi. Eledir, cahiliyet dövründen kalıblar. Buradan kesenler onları daşkalak etmeden gitmirler. Ata babaların məbədlərin sahibiydiler. İndi isə onların əzabını mən çəkirəm. Vaxt var idi bu bütlərin başlarına qızıl gümüş səpərdilər. İndi isə daş və zirzibil. Mən elə bir Allaha bəndəlik eləyirəm ki, asımandadır. Deydim Hüseyin İbn Əli bütlər haqda nə deyib? Yer üzündə diri bütlər olduğu halda, axı mən bu cansız bütlərə necə daş atım? Nə durmuşsan ha heyvan? Eşitmədin nə dedik? Kufeye gitmek istiyorsansə, gizli yollarla git. Belə, niyə yolumun üstünə məzunları çıxartdın ki, onlara kömək etsən, səndən ayrı düşəcək. Əgər qoyub gitsən, namərdi yetmiş olacaq. İləli, ey mənim adam. Nimeti bir yere yık, indi gel. Kim ne götürse özünündür. Ara, beni burada tek koymayın. Thank you.
Dayan, ayak sakla. Buralara beletsen de görün biz sehranın harasında. Bura haradı. Şeyin İbn Elini ve onun koşunu necə təbbi olar? Dostunuz? Elbette, arkayın ol. Biz Şeyin İbn Eli ile müharibəyə çağrılmışıq. Müharibə? Cemaat bizimlədir. 4 gün olar ki döyüşə hazırlaşırlar. Koşunlar ardıcıl olarak təyin olunmuş məkana gedirlər. Şübhəsiz ki bizi qarşıda ağır müharibə gözləyir. Biz tufanda azdığımıza göre yol itirmişik. Eğer bilirsənsə bize tez yol göstər, yoksa qənimətdən məhrum olarıq. Axı mən yolu yaxşı tanımıram. Yalan deyir. Sən hansı koşundan geri qalmışsan? Dost yoksa düşmən? Olmaya bizi aldadırsan. Mən özüm bu səhrada başımı itirmişəm. Vaxtım da çox azdır. Dayan. O deyəsən çox şübhəli danışır. Sən hansı qəbilədənsən? Ben İkəb. Ha, deməli Məsihisən. İsa və Muhammedin Allahına inanıram. Burada nə axtarırsan? Eşitmişəm bugün İsa Məsihi Neynəvada çarmıxa çəkəcəklər. Nağıl danışırsan? Axı bu nə sözdür? Ağılsız bu sözləri illərcə qabaq deyiblər. Düzdür, 7 əsr bundan qabaq. İsa'nı Məsihilər öldürmədilər. Necə olur ki, müsəlmanlar öz imamını qətlə getirirlər? Öldürün onu! Ya, diri! Diri tutun! Suyu kazıp boğaza kadar bastırın onu. Oy diri diri kebap olsun. Ne olur? Bu ne ses güydü? Xaif haqqını ona verir. Beni xaifə nə gəlib ki bir Məsihinin tərəfini saxlasın. Vay olsun bizə bir Məsihi biz müsəlmanları qəflətdən oyadır ki əlinin oğlu ilə döyüşmək olmaz. Bizim iti qılınclarımızdan qorxun. Bəni Xaib, Bəni Cübeyrənin şallarının dadını çox görüb. Bizdən özünüzü gözləyin. Bəni Xaib heç kəsdən qorxmur. Əlatümə gələndə Bəni Cübeyrənin gününü qara etməyimiz sizin yadınızdan çıxıb deyəsən. O günlər döyüşlərdə tufan kimi coşanda əkcə ərsiz qadın və uşaq nalələr gələn sizin qəbilələriniz deyildi mi? Onların cavabını kim verə bilər? Şərafəti yalnız dillərdə olan qəbiləni tanıtmağa ehtiyac yoxdur. Hansı iftihar var ki, biz ona hələlik nail olmamışıq? Nə vaxt eşitmişsiniz Bəni Cübeyri qəbiləsi? Hansısa bir döyüşdə məğlub olsun? Uca yaradana and olsun ki, onlar haqqı tapdaladıqları üçün məğlub olublar. Əli Xaif tayfasının ən yüksək şərafəti elə budur ki, yalnız asimanları yaradan Allahdan qorxur.
Masihini getirdiler. Kılıç yarasından da iti olan sözle yaralayan Melun'u getirdiler. At kılıcdan daha iti ve yüzlüdür. Meğer cevabını verebilirsen ki onun sözleri hak değil. Benim cevabım ona budur. Öyleyse karşımda beni gör. Yapmışın kime borçluyam? Hansı biriniz başkasına hayat vermişim? Kim az Allah'ı da borçlu değil? Burada kalma. Çık git. Olsun ki sen beni öz istediğin yere aparırsan. Bunun mənası nədir? Sınav? Məni sınayırsan? Lənət olsun sənə sarı bir attım belə gəlsəm. Bu quru mənasız səhradan başqa bir yer yox idi. Ah, Rahilə, özümü müdafiə etmək üçün heç bir silahım qalmayıb. Görəsən sənin mənzilinə çətinlik çəkmədən gedən qonaqlardan biri ola bilməzdim. Elə bilirsən suya görə yolumu dəyişəcəyəm. And olsun Allaha fikrimdən dönən deyiləm. Mən sənə görə gəlmişəm. Məni çağırmışsansa sən də mənə sarı bir addım gəl. Rahilə, bu sevdiğin kızın adıdır. Əsvət, bu sihirmə qılınc düzəldən dəmirçinin adıdır. Yaxşı, yaxşı bax, eşq
o deməkdir. Yəni yanmaq. Bu Hüseynin sözüdür Əsvədin dilindən. Səni aparan eşqdir. Məqsədə çatmağına isə hələ çox var. İndi bil ki, eşq yanğısı nə deməkdir. Dedim ki, küfəyə getmə. Bilirdim, onlar vəfasızdılar. Demişdim ki, onlardan özümü gözlə. Atan əlinin başını alqana onlar boyadılar. Canının bir parası olan qardaşın Həsəni onlar zəhərlədilər. Onlar dedilər ki, biz səni müdafiə edəcəyik. Gəl bizə rəhbər ol. İndi onlar hardadır? Görüm Hüseyn İbn Əli küfəyə çatmış olar. Sən oradan gəlirsən ki, heç bir şeydən xəbərin yoxdur. Zalimlar yolu bağlamışdılar. O küfəyə daxil ola bilmədi. Bilmədi. Ona çıxmaq üçün neçə gün yol qalıb? O sənə artıq çox yaxındır. İndi o Kərbəla adına bir yerə çatır. 3 gündür qoşun qoşunun ardınca gəlir. Səs küyləri hər yeri bürüyüb. Elə bil dünyanın sonudur. Bizim üzümüzə yaxşı-yaxşı nəzər sal. Yarı yoldan qayıtmış insanların simalarını yadında saxla. Bu işin axırı ölümdür, ölüm. Müharibənin faydası yoxdur. O biyyət etmədi. O Kərbəla adlı bir məkanda mühasirədədir. O sənə çox yaxındır. Seni bağladım. Allah xatirinə deyin görüm, nə olub axı? Fəryad çək ki, peşmanım. Bəlkə sənin bu ağlamağının səsi gedib onun qulağına çatar. Fəryad çəkdiyini eşitdi. Onun fəryadı hələ də qulağımdadır. Axı, o nə dedi? Mənə kömək edən bir kimsə varmı? Vəfası çıxdı. Düz çörəyə and olsun ki, alçalığı qəbul etdik. Əlini alnına aparıb bizə dedi, sizin evinizdə əhli əyalınız, valideynləriniz varmı ki, onlarla vidalaşmamısınız? Borcunuz var ki, hələ ödəməmişsiniz. Məni tənha qoyub getməkdən xəcalət çəkməyin. Bu başqalarının vəzifəsi deyil, yalnız mənə. Bir də dünyaya əlvida deyənlərə vacibdir. Kim istəyirsə getsin. Mən beyyətimi sizdən geri götürdüm. Gözlərini yumub əbasını başına çəkərək yoluna davam elədi. Vəfasızlığıma görə əzab çəkirəm. Allah məni öldürsün. Biz vəfasız çıxdıq. Onlar çox az idilər, 62 nəfər. Bir də ki, ən yaxın qohumlar. Mən niyə qayıtdım? Axı, niyə qayıtdım? Ona dedilər ki, sən kafirsən. Görün ki, mənə deyirlər. Dedilər ki, bu müharibə ədalətli deyil. Heç bir faydası yoxdur. Beyyətinə canın qutarsın. Getdincə,
ülke dünyanın bir köşesinde rahat yaşa, o beyyet etme. Şimdi biz hansızla kaydalım. Hansızla. Demek adı Kerbela'dır. Kerbela'nın yolu hangi taraftandır? Sizin insafınız yoktu. Ey cavan, biz bu ürünü bağlamamışız. Ne kadar istesen götür. Burada su kim istese gerek özü çekip çıkarsın. Hayla dur, ona su ver. Kerbela'nın yolu hansıdır efendi? Niye matem saklıyorsunuz?
sen bundan evvel Mesih'iydin. Rahatlan. Ama çok kalma. Gün ortaya az kalır. Hansı aziziniz ölüp Şibir'e matem saklıyorsunuz? Biz ölülere ağlamırız. Bu matem değil. Kadın Arap rivayetlerine göre günlerin birinde belki de bugün göğde iki güneş görünecek. Ah nane edir ki eğer beladırsa üstümüzden ötüp geçsin. İki güneş birbirinin yanında? Neçə əsr qabağı deyildir. Efsane danışırsın. Gün ortaya bilersin. Gün ortaya qala bilmərəm. Getməliyəm. Hüseyin İbni Əlini niyə axtarırsın? Demək sən bilirsən. Sənin axı ona nə sualın var? Sənə kim deyib ki mənim ona Hüseyin İbni Əliyə sualım var? Getməzdən əvvəl bu ata bir qiymət verir. Birinci dəfədir belə at görürəm. Bəli, o bizdən yaxşı bir at istədi. Kim? 7 gün bundan öncə Hüseyin İbni Əli təxminən o yerdə dayanmışdı ki, hansı ki indi sən dayanmışsın. O bu daşın üzərinə ayağını qoydu. Bir yerdir ki Zeynep burada namaz kılmıştı. Sür cenahı bu direğe bağlamıştı. Bu emin qabdır ki kardeşi Abbas bu yerde ellerini yığır. O bu sefer barədə nəsə dedi? Fəryad çəkdiyini eşitdim. Axı nə dedi? Qurban verilən belə başlar görməmişəm. Cahillər yüksək kürsülərə qalxıb Allahın kitabını öz xeyirlərinə istədikləri kimi oxuyurlar. Zahirlik pərdəsi altında gizlənənlər cəmaatın olan qalanını qarət edirlər. Özlərinin möminlərinin əmiri hesab edənlər möminlərin başlarını bədənlərindən ayırırlar. Vəziyyət o yerə gəlib çatır ki, hətta suyu belə cəmaata rəva görmürlər. Əslində, bu heç də siz fikirləşdiyiniz kimi deyil. Əksinə, onlar zülümkar bir ünsür hazırlayıb öz dəyərlərini möhkəmləndirirlər. Bu hakimiyyəti özləri üçün bütə çevirib öz ambarlarını doldurmaqla məşğuldurlar. Deməli, o burada olub. Vidalaşarkən o bizə belə buyurdu. 7 gündən sonra bizim arxamızca bir cavan oğlan gələcək. Susuzluğunu söndürün və ona bir at verin. Bunları o buyurdu. O bizə qonaq gələcək. Və ona bir uca məqamdan xoş gəldin deyəcəyək. Deməli, o bilirmiş. Gün ortaya az qalır. Amma mən hələ ikinci günəşi görmürəm. At üçün nə qədər pul verməliyəm? Pulunu qabaqca ödəyirlər. Görürəm, belinizə qılınc bağlamısınız. Mənə bir qılınc sata bilərsiniz? Belimizə qılınc taxma və onunla birgə ölmək bizim adətimizdir. Onu satmaq bizlərə ardır. Xeyr, əgər sənə qılınc lazım olsaydı,
Hüseyin İbni Ali bize diyerdi. Ey məni çağıran, mənə yol göstər. İbn Əli oradadır. Bir söz danış, de görüm, mən düz getməliyəm. Susuzların sərdarı oradadır. Əgər məni Müsən qəbiləsindən kimsə görsən, deyərsən, mən qaçdım ki, ona qarşı suyu bağlamış olmayım. Kim meydandan qaçmağa cəhd göstərirsə, küfəlilər onu arxadan vururlar. Necə oldu ki, Kərbəlaya gəldin, amma döyüşmədin? Qaçanlar sağ qalmamalıdır. Əlində böyük bir bayraq tutub belə fəryad eləyirdi.
Zülmə tabe olma. Mən istəsəydim rahatça yaşaya bilərdim. Amma məzlumlara olan zülmü görə-görə necə rahat yaşayaydım. Bu həmən zirehdi ki, əynində parça-parça olmuşdu. Necə ola bilər ki, insan cəmiz adam əcəl mühəlləsində hakimiyyət kimi düşər? Ona deyildi ki, sən ora getmə. Onlardansan yoxsa Ferrari? Onlardan deyil, bırakın geçsin. Gecikmişsən, qanimətdən sana pay düşmür. Əgər vaxtında çatmayacaqdımsa, Kərbalaya çağırılmaqdan məqsədim nə idi?
geri qayıt. Ged bizim xəbərimizi çatdır. Şəriyyətin çatacağı ən yüksək məqama çatdı. Mənim həyatımı işıqlandıran yalnız Hüseyin İbn Əlidir. De Abdullah, hara gittin? Nə gördün? Görüm həqiqəti necə gördü. Mən həqiqəti zəncirlərdə gördüm. Mən həqiqəti tikik olub yerə səpələnmiş halda gördüm. Mən həqiqəti nizələrin üstündə gördüm. Mən həqiqəti Film 2006-cı ildə Halal Studiyasında dublyaj edilmiş.